döndür 2015-ci il AP kalkulusunun açıq bir sual əks olunub. Fərz edin ki, y üsti 3 - x vur y = 2 verilmiş əyrinin tənliyidir və bunu bu şəkildə göstərmək olar. Beləliklə, bizim üçün həll olunub. Bu videonun əsas hissəsində isə deyilir ki, f(x)nin x= -1 və y= 1 nöqtəsində y-in x-ə görə ikinci dərəcəli törəməsini tapın. Videonu dayandırın və özünüz tapmağa çalışın. İndi isə gəlin birlikdə baxaq. Əvvəlcə gəlin birinci törəməni bura yazaq y-nin törəməsi y-nin x-ə görə törəməsi bərabərdir y bölünsün 3 vur y kvadratı - x. Əgər biz ikinci dərəcəli törəməni tapmaq istəsək, bu zaman bu bərabərliyin hər iki tərəfində də x-ə görə törəmə tapacayıq. Gəlin hər iki tərəfdə də x-ə görə törəməni qeyd edək. Bərabərliyin sol tərəfində y-nin x-ə görə ikinci dərəcəli törəməsini alırıq. Bəs sağ tərəfdə nəyə bərabər olacaq? 5x tərəfdə nəyə bərabər olacaq? Bunu bir neçə yolla hesablaya bilərik. Lakin bunun üçün ən yaxşı üsul nisbətin törəməsini tapmaqdır. Mən bəzən şikayətlənirəm ki, nisbətin törəməsi elə hasilin törəməsi ilə eynidir. Lakin bu cür hallarda bu kifayət qədər yararlıdır. Beləliklə burada bu bərabər olacaq sürətin x-ə görə törəməsi, yəni y-nin x-ə görə törəməsi vur məxrəc 3 vur y kvadratı - x - sürət, yəni y vur məxrəcin x-ə görə törəməsi. Biz bu məxrəcin x-ə görə törəməsi nəyə bərabərdir? Beləliklə, 3 vur y kvadratının x-ə görə törəməsi 3 vur y kvadratının y-ə görə törəməsinə bərabər olacaq. Bu isə 6 vur y-ə bərabər olacaq. Burda qüvvətin törəməsindən istifadə edirik. vur y-nin x-ə görə törəməsi burda bunun x-ə görə törəməsini tapırıq, hansı ki 3 vur y kvadratının y-ə görə törəməsi vur y-nin x-ə görə törəməsinə bərabərdir. Bunu zəncir qaydasından istifadə edərək aldıq. -x-in x-ə görə törəməsi bu isə bizə 1 verəcək. Unutmayın ki, biz nisbətin törəməsini tətbiq edirik. Deməli, sürətdə bunların hamısı və məxrəcdə isə bunun kvadratı olacaq. 3 * y-nin kvadratı - x-in kvadratı. Burda isə bizə törəməni nöqtədə hesablamamızı deyilib. Bu isə o deməkdir ki, ifadəni sadələşdirməyə ehtiyac yoxdur. Gəlin bunu qeyd edək, ya da burada yazacağam. Deməli x = -1 və y = 1 olduqda əvvəlcə dx-da dy nəyə bərabər olacaq? y-in x-ə görə törəməsi. Ekranı biz aşağı sürüşdürərək Burda yazmağa yer olsun. Belə ki y-nin x-ə görə törəməsi bərabərdir 1/3 vur 1 kvadratı. Yəni 3 - -1. Bu isə üstünə gəl 1 olacaq. Cavab 1/4-ə bərabərdir. İndi isə burdakı ifadəyə baxaq. Y-nin X-ə görə 2-ci dərəcəli törəməsi nəyə bərabər olacaq? Aydındır ki, bu 1/4-ə bərabər olacaq. 1/4 * 3 * 1-in kvadratı, yəni 3 - (-1), yəni +1 çıx - 1 çıxılma işarəsini burada buraxacam. * 6 * 1 * 1/4. Gəlin yazaq. 6 vur 1 vur 1/4 - 1. Bütün bunlar sürətdə olacaq. İndi isə məxrəcə baxaq. 3 vur y kvadratı y-ə bərabərdir. Deməli bu 3 olacaq. 3 - (-1), yəni +1 kvadratı. Bəs bu nəyə bərabər olacaq. Gəlin bunları sadələşdirək. 1/4 vur 4 1-ə bərabərdir. Bu 1 tam 1/2 - 1-dir və 1/2-ə bərabər olacaq. Məxrəc isə 16 olacaq. İndi görək bu nəyə bərabər olacaq. Ekranı biraz aşağı sürüşdürürəm beləliklə 1 - 1/2 alırıq. Bu da elə 1/2-ə bərabərdir. Böl 16. Bu isə 1/32-ə bərabər olacaq. Və salam.